Çox qısa, lakanik desək, faktiki hökumət bizdən 19 yanvar mitinqindən sonra xalq üçün xərcləməli olduğu 4 milyardın qisasını alır. Yadımıza salağın 2019-cu ili, 19 yanvar mitinqində hökumət qorxdu. Qorxusu nədə ifadə olundu? Müxalifətə qarşı böyük repressiyalar, çoxsaylı həbslər, cəfətçilərə qarşı həbslər rekord həddə gəlib çatdı. Və Azərbaycan hökuməti üz tutdu xalqa doğru. Yadınıza salın həmin dövrləri. Deməli, xalqın arasına çıxmalar, xalqdan məktub toplamalar, zəncərlədə evi uçmuş yaşlı adamın evinə qonaq getməklər, xalqa yaxınlıq jestləri və ardınca da minimum əmək haqqının, pensiyanın, müavinətlərin və s. artırılması nəticə etimarı ilə yalnız 2019-cu ildə verilmiş həmin o Sosial yönümlü sərandcamlar nəticəsində xalqa xərclənən pulun miqdarı 4 milyard manat artdı. Biz sevindik. Biz sevindik ki, hökuməti məcbur elədik, bu qədər pulu ayırdı xalqa. Amma hökumət çox aqressivləşdi. Bax onlar xalqa verilən pulları özününki saymırlar. Onlar dedilər ki, bizə acıqlandırdılar ki, əgər siz xalqı səfərbər etməsəydiniz Və biz də qorxuya düşməsəydik, heç bu qədər pulu xərcləməzdik. İndi görün o 4 milyardla nə qədər bina tikmək olardı, nə qədər yol çəkib onun üzərindən pul götürmək olardı, nə qədər başqa saxtakarlıq və korrupsiyalar eləmək olardı. Nə qədər o pulun ofşorlara gedərdi. Amma bizim bircə səylərimizlə, sizin əziz həm vətənlər, o mitinqlərə dəstəyinizlə o pullar verildi xalqa. Və onun nə sizə, nə bizə bağışlanmıb. Milli şuraya qarşı xüsusi bir repressiv siyasət var. Mən az acıq sizin diqqətinizi istəyirəm bu məsələ ilə bağlı. Mən bilirəm ki, çox təəssüf ki, biraz ciləy eləyəcəm ki, bu hamımıza aidddir. İnsan haqqları ilə bağlı məsələlər çox təəssüf ki, bu ölkədə populyar ola bilmir. Biz istəyirik ki, hər zaman qiymət artımından, korrupsiyadan, həyatımızı ağırlaşdıran məsələlərdən danışılsın ona böyük marağımız var. Amma o danışan adamlar sonradan hansı bəlaları yaşayırlar, ona etiraf eləyək ki, reaksiyamız hər zaman adekvat olmur. Və bəlkə də bizim hələ də azad ola bilməməyimizin səbəbi bundadır. Ona görə də hamınızdan diqqət xahiş eləyirəm. Baxın görün. Sizin sözçünüz olmaq, sizin pozlan hüquqlarınızı müdafiə eləmək hər zaman məzlumun yanında Haqsızın qarşısında olmaq Milli Şura və Xalq Cəphəsinə neçiyə başa gəlib? Bu dəfə mən Xalq Cəphəsinin olan təzyiqlərdən danışmayacam. Əvvəllər danışmışıq. Siz bilirsiniz ki, təkcə 2019-cu ildə 100 nəfərə qədər, 2020-ci ildə 80 nəfərdən artıq cəphəçi həbs olundu müxtəlif şərləmələrlə. 2 dəfə Xalq Cəphəsini məhv etməyə ən yüksək səviyyədə çağırış oldu. Milli Şuranın Koordinasiya mərkəzinin başına gələnləri nəzərinizə çatdırmaq istəyirəm. Siz görmədinizmi ki, Milli Şura Koordinasiya Mərkəzinin üzvü Xan Cəfəssi Sədr müavini Gözəl Bayramlı faktiki məhv edildi. Gözəl xanım Gürcüstandan müalicədən gələn zaman həbs olundu. Dərmanlarını ona vermədilər, 2 ay dərmansız saxladılar. Sonra sifarişli hökmlə 2 il həbsdə saxladılar və o zaman onu azad elədilər ki, Hətta 1 il Almaniyada müalicə etmək də onu xilas eləmədi, çünki artıq iş işdən keçmişdi, xəstəliyi çox irəliləmişdi. Bu insanın məhv eləmək deyilmi? Siz hamınız xatırlayırsınızmı, Gəzal xanımın apardığı mübarizəni? Sizin sözünüzün deyilməsi üçün təşkil etdiyi mitinqlər, çıxışlar həyatı ilə o bədəli ödədi. Bu günlərdə hələ də Oktay Güləliyev Milli Şura Koordinasiya Mərkəzinin üzvü Oktay Güləliyev apardığı mübarizənin bədəlini canı ilə ödəyir. Onu bizim gözümüzün qabağında məhv eləyirlər. Hələ mən o məsələni qoyuram qrağa ki, Okta Günəliyevin maşınla vurulmasındakı müəmmanı, onun vuran şəxsin əlini qolunu sallayıb azadlıqda gəzməsini, bəs ona vaxtında müalicə göstərilməməsi axı dövlət səviyyəsində etiraf olunub. Prokurorun apardığı araşdırma göstərir ki, vaxtında əməliyyat olunmayıb. Ondan əvvəl Türkiyəli həkimlər demişdi ki, vaxtında əməliyyat olunmayıb. Niyə eləməyiblər? Niyə insanın həyatı təhlükədə olanda onu təhlükədə buraxıblar və bugünkü adını məddim, fiziki cəhətdən düşənməsinə gətirib çıxarddılar, qanını da batırırlar. Milli Şura Kardinasiya Mərkəzinin digər üzvləri. Siz hüquq müdafiəçisi Leyla Yunusun Necə həbs olunub, həbsxanada hansı əziyyətlər çəkdiyini unutdunuz? Siz Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublunun sizin sözünüzü dediyi üçün son illərdə nələr çəkdiyini, hansı məhrumiyyətlərlə qarşılaşdığını onda bilərsiz. Xəbəriniz varmı ki, 19 oktyabr mitinqində işgənçliyə məruz qalmış Milli Şura Koordinasiya Mərkəzinin üzvü İstiqlalçı deputat İbrahim İbrahimlinin müalicəsi hələ də davam edir. Onu boğazından sıxıb boğublar. Cərrahi əməliyyat da keçirilib, amma hələ də sağalmayıb. Siz axı bilirsiz ki, Milli Şura sədri Hörmətli Cəmil Həsənli, prinsipal mövqeyinə görə necə təzyiqə məruz qaldı. Çox qırda, heç bir ciddi xəsarət törətmədən bir avto qəza bəhanəsindən istifadə edib Cəmil Həsənin vəznə Günel xanımı məhkum elədilər. 2 illik cəza çəkəsi oldu. Siz bunları bilirsiniz axı? Siz Milli Şura Kardinasiya mərkəzinin digər üzvlərinin başına gələnləri də xatırlayın. Bizim Kardinasiya mərkəzinin üzvü Nuraddin Mustafaev təvazökar adamdır. Bəlkə də bəzilərini tanıyırsınız, bəzilərini tanımırsınız. İşçi hüquqşinas övladı bir gündə Daxili İşlər Nazirliyindən zabit vəzifələrindən azad edildilər, Nurəddin Məllimin mövqeyinə görə. Milli Şura Koordinasiya Mərkəzinin üzvü hüquqşinas ədliya generalı Vidademir Kamalın 2 hüquqşinas övladı onun siyasi mövqeyinə görə işindən azad edildi, özünə qarşı hər cür mənəvi terror həyata keçirdilər. Milli Şura Koordinasiya Mərkəzinin üzvü Rahim Haciyevə qarşı Şahvelət Çobanoğluya qarşı cinayət işləri açıldı. Mehman Əliyev həbs olundu qısa müddətə də olsa. Mən indi hədəfdə yenidən Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylidir. Niyə görə dedim yenidən? Çünki Gültəkin xanımə qarşı əvvəldən də böyük təzyiqlər olmuşdu. Gültəkin xanımın tək övladını onun əlindən almağa cəhd ediblər onu susturmaqdan ötürü. Gültäçin xanım susmadı, həqiqətləri deməkdə davam elədi. Övladının neçə ildir xarici çıxışına, o cümlədən təhsil üçün xarici çıxışına qadağa qoyublar. Amma gördülər ki, Gültäçin xanımı sustura bilmirlər. İndi də bir saxta ittihamla üzərinə 85 min manat cərimə qoyublar və xəbərdarlıq eləyiblər ki, evini satışa çıxaracaqlar ki, o 85 min manatı ondan altsınlar. Yəni insanı faktiki siyasi mövqeyinə görə evindən məhrum eləyirlər. Bu presedenti də Azərbaycanda yaradırlar. Əziz həvətlər, nəyə görə mən ətraflı danışdım bu barədə? Birinci istədim biləsiniz ki, Azərbaycanda haqqı demək nə qədə çətindir. Bax, biz danışırıq, həqiqətləri deyirik, ürəyinizdən keçənləri deyirik. Hələ arada bir Narazı qalanlar da olur ki, deməkdən nə olar? Heç bir faydası yoxdur. O başqa söhbətdə ona da mütləq qayıdacam. Amma yadıza salmaq istəyirəm ki, o demək, o danışmaq bilirsiz nəcə başa gəlir? Biz bəzən həyatımızla, bəzən azadlığımızla, bəzən sağlamlığımızla, bəzən mülkiyyətimizlə, evimiz, eşimizlə biz bədəl ödəyirik bu haqqı deməyin. Bunun fərqində olmaq lazımdır. İkincisi istəyirəm ki, bilin asınız ki, Milli şurada ölkənin bu qədər prinsipiyal siyasətçilərinin ziyanlarının bir araya gəlməsi, onların prinsipiyal müxalifətçilik vəzifəsini yerinə yetirmələri, onların bütün bu təzyiqlərə sinə gərməsi bir fenomendir. Bunun qadrını bilmək lazımdır. Bu millət üçün bir şansdır. Qadrını bilmək lazımdır ki, bu qədər fədakâr insan bir araya gəlib Heç biri bir addım geri qoymur və Azərbaycan xalqını səfərbər edib, təşrhudlandırıb öz hüquqları uğrunda mübarizə səsliyir. Mən nəhayət ona görə ətraflı danışdım ki, əziz həvətlər, biləsiz ki, bizim başımıza gələnlərin hər biri bu gün mən özümə olanlardan danışmadım. Ümid edirəm onlar da yaddınızdı. Bizim hamımızın, bax bu komandanın başa gələnlərin hər birisi ictimai maraqları qoruduğumuza görədir. Biz heç birimiz şəxsi dəvə aparmırıq. Bizim heç birimizin şəxsi problemimiz yoxdur hökumətlə. Nəkisinə, əksəriyyətimiz vəzifələrdə olmuşuq. Ya o vəzfələrdən imtina eləmişik, ya da yüngül bari mövqeyimizi dəyişsək ondan da böyük vəzifələr ala biləcək insanlarıq. Amma bizim gözümüz onda olmayıb. Bizim gözümüz dünya malında olmayıb. İndi də yoxdur. İndi də şərəflə bu mübarizəni davam eləttiririk. Amma siz bunun fərqində olmalısınız və bilməlisiz. Bütün dünyada belədir. Xalqlar o zaman azadlıqlarına tez qovuşurlar ki, onların sözünü deyən. Onlar haqsızlığa məruz qalanda çiyinlərində dayanan. Hakimiyyətə qarşı digənilik göstərən, siyasətçilərinə, ictimai xadimlərinə, ziyanlarına sahib çıxanlar. İndi də Yenə də sura Azərbaycan xalqındır. Milli şuranın xalq zəfəsinin sizdən başqa heç bir arxası yoxdur. Biz bu mübarizəni aparan zaman sizin dəstəyinizə güvənib meydanlara çıxmışıq. Və indi də sizdən dəstək istəyirik. Görürsüzmü? Bizim bəzilərimizi öldürürlər, bəzilərimizi həbs edirlər, bəzilərimizin əmlasını əlindən alırlar. Mənəvi terrora məruz qalırıq, haqsızlığa, hər cür təzyiqlərə, repressiyalara məruz qalırıq. Sizin Pişanağam məğnunuz istəyirik. Yazın, etiraz eləyin. Bəli, bu günləri karantin dövrüdür. Mitinqlər imkanı yoxdur. Biz də sizi hələ ki mitinqlərə çağırmırıq. Amma ictimai qonaq ağə gəlib. Bu oğurlara qarşı, korrupsionerlərə qarşı, repressiyaları həyata keçirənlərə qarşı, üzə duranlara qarşı, haqqı deyən adamları şərrləyib cəzalandıranlara qarşı ictimai qonaq olmalıdır. Bunu sizdən gözləyirik. Və ona görə də əziz həvətlər, mən sizin hamınızın daha fədaçar, daha mübariz, daha təsəbbübçi, daha fədaçar olmağa çağırıram. Haqqı dediyi üçün, sizin sözçünüz olduğu üçün, haksızlığa, repressiyaya məruz qalan insanlara daha bir mənalı, daha kütləvi dəstəyə çağırıram və istəyirəm ki, heç zaman özünüzlə bağlı, Azərbaycanla bağlı bədgüman olmayasınız. Bəli, vəziyyət pisdir. Sosial zülm insanları taqətdən salır. Haqsızlıq dəhşətli dərəcədədir. Heç haqqı olmayanlar oturublar ən başdan. Haqqı olanların haqqı tanınmır. Hamımız bunun fərqindəyik. Amma bunlar keçicidir. Bunlar müvəqqətidir. Qətiyən şübhə etməyin. Qətiyən şübhə etməyin. Heç zaman zorbalıq, zorakılıq, repressiya əbədiyən qələbə ola bilməyib. Heç zaman haqqını arıyan haqqını dərk edən xalqlar sona qədər məğlub qalmayıblar. Ona görə də bizim üçün də, Azərbaycan üçün də haqqın, ədalətin bərqərar olacağı gün gələcək, amma o günü təcilləşdirməkdən ötürü hamılıqla haqqın yanına